Toyuk yumurtasından nispeten küçük, qida dəyəri zəngin olan bildirçin yumurtası körpənin qidalanmasında üstünlük təşkil edir. Sarısında toplanan zülal, ana südündəki zülala bərabər xüsusiyyəti daşıyan yeganə qida olan bildirçin yumurtasından dünyanın bir çox ölkəsində təbii müalicə kimi istifadə edilir. İnanclara görə, uşağın dil açmasından tutmuş, sonsuzluğu aradan qaldıran bildirçin yumurtası haqqında bütün məlumatları təqdim edirik. Bildirçin yumurtasında olan vitaminlər və minerallar. Toyuq, hündüşka, qaz və ördək yumurtası kimi yumurtalardan daha çox vitamin və mineral ehtiva edən bildirçin yumurtasında bol miqdarda A, E, B12 vitamini, riboflavin, folat və pantotenik turşusu var. Kalsium, dəmir, maqnezium, fosfor, kalium, natrium, sink və selenium kimi bildirçin yumurtasında minerallar toplanmışdır. Bildirçin yumurtasının faydaları nələrdir? Öskürək, asma bronxit, mədə və döş xəstəliklərinin müalicəsində istifadə edilən təbii antibiotikdir. Qan azlığı və anemiya xəstələrinə yaxşı təsir edir. Ürək əzəllərini gücləndirir və ürək xəstəliklərinə tutulma riskini azaldır. Uşaqların fiziki və zeyni inkişafının artırılması, iştahının açılmasına köməkçi olan bildirçin yumurtası daşıdığı amin turşusu ilə də uşağın immun sistemini gücləndirir. Həmçinin cinsi fəallığı artırır, insanın bədəninə güc verir, əməliyyat yaralarının sağalmasına kömək edir. Bildirçin yumurtasının həmçinin zərərli tərəfləri də var. Gəlin diqqət edək. Körpələrin inkişafı üçün istifadə edilən bildirçin yumurtası həkimlə məsləhətləşmədən verilməməlidir. Çünki uşağın böyrəklərinin yüklənməsinə səbəb ola bilər. İntensiv şəkildə bildirçin yumurtası yeyən uşaqlarda erkən yetişkənlik baş verir. Daha əvvəl ürək problemləri olan və ya yüksək xolesterindən şikayət edən insanlarda mənfi təsir göstərə bilir. Bu səbəblə bildirçin yumurtası istifadə edərkən mütləq mütəxəssislərə məsləhət olunmalıdır. Bildirçin yumurtasının necə bişirilməlidir? Əsas qaydalardan biri. Adətən çiy istifadə edilən bildirçin yumurtası suda və ya tavada yağda bişirilir. Ancaq bildirçin yumurtasının çiy olaraq istifadə edilməsi daha çox məsləhət görülür. Çox kiçik olduğundan digər yumurtalar kimi asan qırılmır. Ortasından bıçaq ilə kəsərək və əl köməyi ilə qırmaq mümkündür. Bunu da qeyd edim ki, bildirçin yumurtası üzündə çil olan insanlara və bu çildən qurtulmaq istəyən insanlara maska kimi daha effektli təsir edir. Belə ki, 10 gün istifadə etməklə hər gün bir ədəd bildirçin yumurtasını qarışdıraraq üzə çəkilir və quruduqdan sonra yuyulur. Ümumiyyətlə, bildirçin yumurtası yaxud digər yumurtalar yaxud üzdəki qırışların aradan qaldırılması üçün edilən maskalarda möhkəm ağlamaq, gülmək olmaz. Çünki bu zaman üzə dərin qırışlar salmaq olar. Həmçinin bildirçin yumurtasını üzə çəkərkən uzanmaq lazımdır. Quruduqdan sonra üzü yuyub təbii yağlardan yaxud təbii nəmləndiricilərdən istifadə edə bilərsiniz. Videomuzu bəyəndinizsə, kanalımıza abunə olmağı unutmayın. Abunə olarkən kənardakı zəng işarəsini də tıklayın ki, yeni video yüklədikdə xəbəriniz olsun. Hər zaman sağlıqla qalın.